أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على سيدنا ونبينا وحبيب قلوبنا وطبيب نفوسنا أبي القاسم مصطفى محمد وعلى أهل بيته الطيبين الطاهرين المعصومين المنتجبين والله سيما بقية الله في الأرضين مولانا صاحب الأسر والزمان Allah şirin və mərhəbân Allahım adıyla. Keçən proqramlarda, keçən söhbətlərimizdə biz dedik ki, ailə İslamın ən dəyər verdiyi, ən önəm verdiyi mövzulardan biridir. Yəni insan əgər ailədə xoşbəxt yaşasa, insan əgər öz ailəsində Peyğəmbər (s.ə.s)in sevdiyi kimi, onların bəndi kimi, Quranın təlimlərinə görə Quranın istədiyi kimi bir aliyyət sahib olsa onun e, həm dünya işləri, həm də axirət işləri, mənəvi işləri Allahın bəəndiyi kimi davam eldə bilər. Yəni insanın aləsinin e, islama uyğun olan, İslam bəəndiyi bir alə olması üçün də təbii ki, bəzi şərtlər lazımdır. Yəni e, əgər insan istəsə ailəsi İslam bəndi üçün bir ailə olsun. Gərək bəzi nöqtələrə, bəzi mühim işlərə diqqət etsin ki, insan öz ailəsində Allahın və Əhləbeytin sevdiyi, kim bəndi, kim bir aliyə sahib olsun. Bugünkü proqramda, bugünkü verilişdə inşallah ailənin çərçivəsində qarı və kocanın hər ikisinin qarşılıqlı olaraq ə e, bu konuya bu mövzuya riayət etmələridir. O da bundan ibarətdir ki, evin içində həm xanım, həm e, ərkəklər hər iki tərəf, yəni fərq etməz, gərək bir-birinin düşüncəsinə önəm versinlər, bir-birinin fikirlərinə, söylədiyi düşüncələrə önəmə, e, onlara yəni diqqətsiz yanaşmasınlar, önəm vermiş olsunlar. Məsələn, fərz edək, əgər bir xanım öz kocasına bir düşüncə, bir mantikli Yəni İslam'a uyğun olan, ağıllı, məntiqli bir fikir söyləsə, yəni erkək gərək o xanımın hanımdır deyə onun fikrini geri çevirməyə. Aynı zamanda da xanım da onu çəm, əgər onun kocası bir məntiqli bir şey söyləyə söyləsə, gərək o xanım da inat edib məsələn fərz edək onun məntiqli düşüncəsini geri çevirməyə. Gərək ona aməl edə. Biz baxsaq əgər e, Quran-ı Kərimə, Allahın müqəddəs kitabına, Quranda bu barədə, bu mövzu barədə bir çox Quran ayələri var. Allah Mütəal uca Allahımız bu ayətlərdə müsəlmanlara e, tövsiyə edir, müsəlmanlara əmr edir ki, kəndi aranızda bir-birinizin düşüncənizə önəm verin bir-birinizin bir-birinize söylədiyiniz fikirlərə, məntiqli fikirlərə təbii ki, önəm verin, onları geri çevirməyin. Yəni bu düşüncə təbadülü deyilir. Yəni bir-birinin fikrində olanı bir-birinə ötürmək, bir-birinə vermək fikri. Yəni bu həm möminlərin arasında ola bilər, yəni erkəklərin, həm qadınların, eyni zamanda da ailənin içində də önəmlidir. Əgər biz baxsaq Ali İmran surasının 159-cu ayəsində uca Allahımız peyğəmbərə hitaben belə buyurur. Buyur ey Allah rəsulü, ey peyğəmbərim. Əgər sən möminlərlə kaba olsaydın, onlarla sərt davransaydın, əxlaqın düzgün olmasaydı, ətrafından hər kəs dağılardı. Bir kimsə sənin ətrafında qalmazdı. Sonra peyğəmbərə bizim konumuz haqqında bir mesaj göndərir Allahu Teâlâ. Uca Allahımız Peyğambərə bir mesaj tövsiyə edir. Buyurur ki: "Va şaviruhum fil amr." Yəni möminlərin işlərində onlarla fikir mübadiləsi apar. Onların düşüncəsini dinlə, kendi düşüncəni də onlara elət. Yəni fikirləriniz içinizin aranızda, bir qrupun arasında fikirlər paylaşılmalıdır. Və ya Biz acar Şura surasının 38-ci ayəsinə baxsaq, Allah Taala uca yaradan Allahımız möminlərin, möminlərə aid olan, möminləri xass olan sifətləri, xüsusiyyətləri bəyan edərkən buyurur ki, möminlərin, möminləri xass olan sifətlərdən, davranışlardan biri də budur ki, və amruhum beynahum şura. Möminlər kəndi aralarında kendi aralarında möminlər bir-birlərinin düşüncələrini önəmsiyəllər. Bir-birlərinin düşüncələrini dinləyəllər və hapsi baham, hapsi birlikdə bir fikir söyləyə və fikirlərini nəticə olaraq, yəni bir yerə vara bilərlər. Yəni möminlərin nasıl ki xasiyyətlərindən, sifətlərindən biri bir-birinin fikrini dinləməkdir. Bu aləmin içərisində yəni reallaşmalıdır. Yəni ailənin içərisində dediyim kimi qadın ərkək, ərkəyin düşüncəsinə uyğun olmalıdı və e, kocası da öz xanımının məntiqli düşüncəsini ona verməliydi, ona riayət etməliydi. Əlbəttə gərək biz bunu unutmayaq ki, e, bu düşüncə məsələsində, yəni xanımın bir fikri məsələn öz kocasına bir fikir söylədi və ya əksinə kocası xanıma bir fikir söylədi. Bunlar müşterək olan yerlərdədir. Məsələn, fərz edək indi bir evdə bir xanımın kocası arabası pozulub gedir, bunu təmir edə bilər. Da bunu xanımına demə aldı, bu təbiidir. Bu bu istisna xəylərdir. Müşterək olan, hər ikisinin ailənin cinə aid olan, həm xanımı, həm kocasını ilciləndirən bir məsələlərdə bir-birlərlə bunlar yəni fikir söyləməlidirlər. Məsələn, biz də gələ baxsaq, peyğəmbər sallallahu alayhi nev dövründə bir Nə vaxt yaxınlaşır peyğəmbərimiz də buyurur ki, mən evlənmək istəyirəm, filan şəxsin qızında mən istəyirəm evlənəm, ailə quram. Rica edirəm ey Allah Rəsululu, mənim yerimə bir atallıq yub, get filan kəsin qızını istəməyə. Peyğəmbər rıza edir. Peyğəmbər təbii ki çox sevinir bu işə, bir xeyirli işə gedir həmin şəxsin evinə. Həmin şəxsin evinə gedir qızını istəyəndə həmin şəxs qızın babası Peygamber buyur ey Allah Rasulu, izin ver mənə, bir kəs də ka izin ver, xanımımla danışım. İdi biz gör burada bir nöqtə var, mühüm nöqtə. Əgər bir şəxsin evinə peyğəmbər gəssə, elsilə biz dərhal bizim reaksiyamız nə olar fərz edək biz olaq. Allah Rasulu gəlibdi. Da də gərək də hal kim də arvat məsələn belə dəri. Amma bu hadisdə özü də sahih hadisdir. Bu rivayətdə biz baxırıq o şəxs Peyğəmbər Cəldiynin rəğmən xanımınla məsləhətləşdirir. Ey Allah Rəsul, izin ver xanımınla danışım. Yəni birək demir ki, evət razıyam. Xanımın yana yəni, düşüncəsinə önəm verir. Ona görə də gedir xanımınla danışır və xanım da təbii ki razı qalır. Yəni sözüm nədadır? Allah Rəsulun gəlməyinə rəğmən bu insan öz xanımına dəyər verir. Çünki burada şərikili müştərək bir işdir. Hər ikisini ilgiləndirən Hər kəsinin övladı olduğu üçün o xanım, yani o qız belə məndə qızım olduğu kimi sənin də qızındır. Müştərək ki, mən arabam deyildik ki, mən gedirəm arabamı təmir etməyə, xanıma ahidiyyəti yoxdur, yox. Diyor. Bu qızdır, kimimizin çocuğumuzdur. Baxmayaraq ki, peyğəmbər gəlib yenə də xanımna dəyər verir və onun fikrini öyrənir. Ola bilsin də yüzə fikrinə önəm verir. Ona görə də müştərək məsələlərdə görə insan evində həm xanımı, yəni bu bir tərəfil deyil. Xanımlar ilə anlaşmasınlar ki, bu hər dəfə elə xanıma insan gedib fikrini söyləməli. Yox. Xanım da fikrini söyləməli. Kocası da. Çi tərəfildi bu? 50-yə 50-dir. Biz diqqət etsək Quran-ı Kərimdə təbii ki, bunu unutmamalıyıq ki, Allahu Müteal, uca Allahımız Nisa surəsinin 34-cü ayəsində buyurur ki, "Ər-rical qavwamuna 'ala n-nisa", yəni erkəklər erkəkler xanımlardan müqayisədə evin içində müəyyən bir maqama malikdirlər. Yəni bu maqamı, bu böyüklüyü Allah uca yaradanımız erkəkler üçün təyin edibdir. Mən Jezcə olanlar oldu konumumuzu bir xülasə olaraq deyim. Konumuz <coughs> aləmin içində sorunları aradan qaldırmaq üçün, sorunları, problemləri çözmək üçün O yollardan biri nədir? Bugünkü konumuz xanım və erkək arasında olan düşüncə haqqında. Yəni onların hər ikisi, xanım da, erkək də gərək müştərək məsələlərdə həm, həm xanıma, həm erkəyə aid olan mövzularda bir-birlərinin düşüncələrini söyləyələr. Bir-birlərinin görüşlərini öyrənib, dinləyib, qənaət verməlidilər. Yəni kendi kafasına görə hər kəs iş yapsa ailədə, məsələn, xanım istədiyi kimi rəftar edə e, kocası da istədiyi kimi bir-birindən bir şey söyləmədən iş yapsalar nəticə kötü olar. Yəni onların düşüncələri gərək bir-birinə söylənmiş olar. Mövzumuz budur. Yəni xanım da kocası da gərək bir-birlərinin düşüncələrini bir-birindən söyləyələr. Və Allah buyurur ki, Nisal surəsinin 34-cü ayəsində erkəklərin evdə xanımlara nisbət nürütbəsi yuxarıda olmalıydı nə anlam olsun ki daha çox bir çox şeylərdə sorumlu arxa olur. Yükün çoxsu, çox vaxtı bəylərə düşürdü, ağalara düşür yükün çoxsu. O o yuzdən də bir çox ə, alanlarda xanımdan nə anlamda. Məqam anlamında yox ha mən səndən üstünəm, nə istəsən yapa bilərəm, yox. Yəni son sözü, ağlani, məntiqi sözü təbii ki peyğəmbər bəndi, Quran bəndi sözü ki xanımlar da bunu bəyənər təbii ki Quranın bəndiyi sözləri evin içində ərkək deməlidir. Bu bunu Allah uca Allahımız da bunu belə deyir. Amma yenə deyirəm kiminsə də haqqı zay olmasın deyə, kiminsə haqqı haqqına girilməsin deyə Allah bizə bir formul verir. Məsləhətləşmək, bir-birlərinin düşüncələrinə önəm vermək. Mən erkəyimdir, nə istəsəm yapa bilərəm, sənin düşüncən önəmli deyil. Bu olmaz. Mən bayaq dedim də peyğəmbər Bir nətərə bir qıza Elsi gedir bir şəxs sün. O şəxs qızın babası peyğəmbər Elsi gələf deyə dərhal demir mən razıyam deyər. Ay Allah Rasulu izin ver xanımımla danışım. Xanımın görüşünü də dinləyim və sənə bir cavab verərəm. Biz baxsaq tarixdə Hudeybiya adlı bir sülh yarandı. Yəni peyğəmbər o dövrün şərtlərinə əsasən müşriklərdən müşrik insanlarla məcbur sülh bağladı. Sülh imzaladı ki, da bu sülh olsun arada. O sülhün şərtlərindən biri buydu ki, müsəlmanlar həmin sənə Kəbə evinə ziyarətə getməyəcək. Yəni Kəbə evin ziyarətindən imtina etdilər. Da bu şərtlər bu uzun bir mövzudur. İstəmirəm bu halda konu açsam çünki uzun zaman alar. Məcbur oldular hər halda sülh imzaladılar və həmin şəhə həmin ildə Cabe ibnə ziyarətə getmədilər. Peyğəmbər buyurdu ki, kimin həcc əməli var, həddə getməlidir həmin ildə. Qurban kessin və kifayət edər, başqa getməyə ehtiyac yoxdur, çünki sülh bağlanmışdı, sülhün şərtlərindən biri də buydu. O dövrdə də vardı, özünü peyğəmbərdən çox bilən insanlar o dövrdə də var idi yəni indi də var. Bəzi insanlar dedilər ki, yox, biz getməliyik. Peyğambərlərin sözünü dinləmədilər. Dinləmək istəmədilər. Peyğəmbər təbii ki, Allah peyğəmbərdir. İslamı Allah bunun vasitəsi ilə yolluğubdu. Yəni İslamı gətirən peyğəmbər buyurur ki, getməyin Həccə bu sene. Bu ağıllı özünü ağlı, kəndin ağlı bilmişlər, deyir ki, biz getməliyik. Peyğəmbər biraz narahat olur, evə gələndə xanımı Ümmü Səlimə Ümmü Sallıma peyğambərə buyurur ki: "Allah Rəsululu, sən təbii ki məndən çox bilərsən, sənin ilmən, sənin məqamın, sənin mənəviyyatın da Allah peyğambərsən. Amma məncə sən kəndin bu işi yap. Da nə olar olar." Peyğəmbər evə dinlənməyə gəlmir, i̇şte, təbii ki onların əlindən evə gəldi birə istirahat etsin. Amma xanım söhbət nədən gedir? Xanımın bəzi vaxtlar hətta peyğəmbərə belə xanımın peyğəmbərə olan mantiqli məsləhati Məntiqli fikiri peyğəmbərə belə yardımcı ola bilər. Peyğəmbər aynişi yapır. Bu Məslimənin dediyini yapır. Çıxır dışarı və hər kəsin görə biləcəyi bir yerdə qurban kəsir. Yəni Kəbədə kəsilən qurban vacib qurbanı da şarda kəsir və hər kəs bunu görür. O peyğəmbərin sözünü dinləmək istəməyən insanlar bunu görəndə kəndlərinə gəldilər. Anlayıla ki, xata yaptılar kəbiyə getməkdən vaz keçirlər və peyğəmbər kimi qurbanlığı kəsirlər. Yəni sözüm nədadır? Bəzi vaxtlar bayaq dedim kimi bir xanım hətta peyğəmbərə belə yardım ola bilər öz mantiqli düşüncəsi ilə. Ona görə evin içində insan əgər xanımlar və bəylər, yəni bunu hər birimizə aiddir, xoşbəxtliyin sirri evin içində Hoşbaxt olmağın sırlarından biri təbii ki, bəcə bilsək bu, bunu yüzə kimi çatar, nəçə dənə yolları var. Amma ən önəmli yollarından biri də xanımın öz kocasına nisbət, kocasının düşüncələrinə qulaq önəm verməsidir, önəm sməsi dinləməsidir və məntikli olan təqdirdə onu amal etməsidir. Eyni zamanda da kocası kendi xanımının, dediyim kimi, xanımdı deyə bu chimdə mən kəndim bilirəm, mən hər şeyi bilirəm, iyi bilirəm. Bundan yəni ala qorunub saxlanmaz. Xanımın da məntikli düşüncəsini bayaq dedim də, peyğəmbərimizə öz xanımı birdana fikir söyləməklə o fasadın qarşısını peyğəmbər ala bildi. Xanımın da düşüncəsi önəmli idi. Amma dediyim kimi də müştərək məsələlərdə bayaq dedim ki, insan kendi arabası bozulub Arabiyi düzəltmək istəsən, xanıma demə, elədirsən, ehtiyac yoxsa onun demə. Ehtiyac da yoxdur. Amma önəmli məsələlərdə, sünç insan, bunun bir səbəbi də budur. İnsan erkəklər məxusən dışarı çıxır, işləyir, geri gəlir, 100 yüz nəfər adam görür, 100 xüsusiyyətdə. Bəzən baş qarışır. Düşüncə insanda düşüncə zəifləyir. Amma xanım ola bilsin, ya iş işləmir, evdə oturur, ya işləsə də az işləyir. Yəni məsələn, o qədər problemləri bazən ola biləsin yoxdur. Onun düşüncəsi sağlam qalır. Təfəkkür qabiliyyəti, təfəkkür, fikirləşmək prosesi onun sağlam qalır. Yəni bir insan filosof olsa da, alim olsa da, hətta peyğəmbər belə olsa, nicaran olanda, zehni qarışıq olanda məntikli bir qərar tuta bilmir. Yəni məntikli fikrə gələ bilmir. O yüzdəndə bəzən evin içində elə ən yaxın olan insana, eşlər də bir-birinə yaxın olanlar. O eşlərin bir-birinə fikir söyləmələri önəmlidir. Allah Taala uca Allahımız bir Bəqərə surasının 230 33-cü ayəsində çox maraqlı bir ayədir. Yəni xanım ilə bəyin arasında olan fikir təbadülü, yəni məsləhət vermə haqqında Sonraq maraqlı bir aya buyurur. Buyurur ki, əgər xanımla bey, erkəklən qadın kəndi uşaqlarına süd vermək haqqında düşünsələr və desələr daha uşağa, çocuğa yeni doğ doğulan, məsələn, kaça aylıq bir çocuğa falan vaxtdan sonra daha süd verməyək. Bu Quran ayəsidir. Əgər kisi razı olsa buna, ona süd verməyə bilərlər. Yəni Allahın Quran Kərimdəki ayəsidir. Yəni çocuğa Süd verilmə müddəti var da, məsələn 2 sənədir. Yeni doğulan çocuğa 2 sənə görə süd verilə, ana südü. Allah Quranda buyurur. Amma ondan öncə, 2 sənədən öncə Allah buyurur ki, əgər həm hanım, həm bəy hər kəsi razılığa gəlsələr, ki flan vaxtdan sonra daha çocuğa süd verməyək, normal yeməklər verək. Razılığa gəlsələr bu işi yapa bilərlər. Uşağı, çocuğu süddən kəsbə bilərlər. Bu nəyə çatdırır? Bu da gəlin bir önəmli mesaj var. Müştərəkdir. Yəni kəndə kafasına görə hər kəs bu çocuğun haqqı həm atanın, həm ananın boynundadır. Yəni heç bir sorun problem olmadan südü kəsmək olmaz, sorun olmadan. Bir də adı mən ayəd imin şallah söhbətə xitam verək. Uca Allahımız Zumar surasının 18-ci ayəsində yenə bu alanınsında xanımın və bəyin həqiqətən qarının arasındakı önəmli söyləyə biləcəkləri fikirlər, düşüncələr haqqında ona aid bir ayə buyurur. Bu ümumi bir ayədir, amma aləmin sinə də aiddir. Allah buyurur ki: Bismillahir-Rahmanir-Rahim möminlərin sifətinə çıxır. Mən arabasında oxumuram, tərcüməsini deyirəm. Buyurur ki, o ki, möminlər o şəxslərdir ki, əsl möminlər, həqiqi möminlər o şəxslərdir ki, müxtelifin içində ən iyi olanları seçənlər. Yəni hər kəsdən söz dinləyirlər, söz dinləmək onların qabı var. Belə də heytdə söz dinləmək qabiliyyətləri var. Söz dinləyirlər. Amma o sözlərin içindən ən gözəlini, ən iyisini seçəllər. Sonra buyurur o ki, Allah Taala uca Allahımız onlar həmin bu cür şəxslər. O şəxslər də ki, Allah onlara düz yola hidayət edər. Və ağıl sahibləri həqiqi düşüncə sahibləri bulardı. Yəni sözləri dinləyərlər, ən iyisini seçərlər. İndi bu ayədən alimlər ayəni təfsir edəndə belə açıqlayırlar. Yəni deyir bu ayənin mesajlarından biri budur ki, ailənin içində, koca-qarı arasında fikir mübadiləsi, yəni kocası bir fikir söyləyir, xanım da dinləyir. Xanım bir fikir söyləyir, kocası bunu dinləyir. Allah buyurur ki, alimlərin təfsir alimlərinin dediyinə əsasən Bu ayanın ailəyə aid olan hissəsi bundan ibarətdir ki, yəni əgər xanım həqiqi mömin olsa, erkək daha doğrusu öz eşinin dedikləri, öz bəyinin dedikləri çalmalara dinliyər, doğuran da məntiqlidirsə də, İslamla uyğundursa da ona tabe olmalıdır. Əgər mömindirsə də. Əksinə olaraq ayna onu kimi Ərkek də öz xanımının sözlərini dinleyər və Quranla, Əhləbeytin yolunla uyğun gələrsə, məntiqdən uyğun gələrsə, əgər mömin olsa, onun dediyini anlayar və qəbul edir və onu da əməl edər. Ola görə də yenə təkrarlayım inşallah çalışaq aləmin içində, yəni önəm vermək, düşüncələr önəm vermək bu psixoloji cəhətdən də insana yardım bulur. Çünki insan fərz edək Xanımın hər dediyini radd etsə, nə desə insan radd edir. Nə desə, haqq desə də, batıl desə də radd edir, fərz edəyək. Hər şeyini radd etsə psixoloji cəhətdən bu xanım sıxılar artıq. Yəni nə deyər, hər şey onun aksinə amal edir. Artıq o ortamdan, yəni bezişər insan sıxılar. Psixoloji cəhtdən də sıxıntı durumdalar. Əksini desək də onu kimi. Ərək çək nə desə xanımı onun əksini elleyə. Məsələn, falan şey it, özü də gözəl bir şeydir, amma elə ver. Yerinə yetmir. Yəni bunların arasında təbii ki, mehribançılıq, məhəbbət aradan gedər və zaman-zaman aralarında bunların bir divar yaranar. Bir hasar yaranar, mənəvi hasar. Bir-birinə qarşı bunlar nifrəti də çox olar. Allah inşallah bizə kömək olsun ki, bizə yar olsun ki, bu eşidilən danışılan, değilen Kur'an ayları ve hadislere inşallah riayet etmiş olaq. Vassalamu alaikum ve rahmatullahi ve barakatuhu. Sallallahu ala Muhammed ve Ali Muhammed.